gün Gəncənin həyatında çox gözəl və əlamətdar bir gündür. Gəncə Dövlət Filarmoniyasının açılışını biz birlikdə qeyd edirik. Bu münasibətlə sizi və bütün gəncəliləri ürəkdən təbrik edirəm. Bu doğrudan da çox gözəl, əlamətdar hadisədir. Filarmoniya ən yüksək standartlara uyğun tikildi. Həm xarici görünüşü baxımından, daxili tərtibatı baxımından ən yüksək standartlara cavab verir. Gəncəyə əlavə yaraşıq verəcək bu filarmoniya və Gəncənin mədəniyyət və incəsənət sahələrinə bu filarmoniyanın çox böyük töhfəsi olacaq. Gəncə qədim mədəniyyət mərkəzidir. Gəncədə bütün dövrlərdə ədəbiyyat, incəsənət, memarlıq sənəti inkişaf etmişdir və Gəncənin bugünkü qədim siması Gəncənin zəngin tarixini əks etdirir. Gəncə daxi nizaminin yurdudur. Gəncədə yaşayıb yaratmış Azərbaycan xalqının görkəmli nümayəndələri bizim milli sərvətimizdir. Və əlbəttə ki, Gəncə kimi gözəl qədim şəhərə çox gözəl filarmoniya binası da lazım idi. Gəncəlilər bir neçə il bundan əvvəl bu təkliflə müraciət etdilər və göstəriş verildi ki, filarmoniya tikilsin. Gəncənin demək olar ki, ən gözəl yerlərindən biri seçildi və çox gözəl memarlıq üslubunda filarmoniya tikildi. Orada iki konsert zalı yaradılıbdır. Böyük konsert zalının oturacaqlarının sayı 1200-dür. Çox böyük konsert zalıdır və filarmoniyanın ümumi sahəsi 40 min kvadrat metrə yaxındır. Və onu da qeyd etməliyəm ki, Bakı filarmoniyası ilə müqayisədə Gəncə filarmoniyası həm böyükdür, həm daha da əzəmətlidir, möhtəşəmdir, gözəldir. Və əlbəttə ki, burada keçiləcək tədbirlər, konsertlər, əminəm ki, gəncəllər üçün çox əziz olacaq. Çünki bu belə gözəl binada, əlbəttə ki, tamaşalara baxmaq, konsertlərə baxmaq çox xoş olacaqdır. Gəncə qədim mədəniyyət mərkəzidir və öz qədimliyini saxlamaqla bugün yeniləşir, gözəlləşir. Mən dəfələrlə Gəncədə son illər ərzində olmuşam. Prezident kimi mənim 15-ci səfərimdir və Gəncənin yeniləşməsi ilə bağlı bir çox addımlar atılıbdır. Bugün həm qədim, həm müasir Gəncə nəinki Azərbaycanın, regionun mərkəzlərindən biridir. Burada bir çox infrastrukturla bağlı olan layihələr icra edildi. Onların bir çoxu həll olundu. Qazlaşma 100% səviyyəsindədir. Elektrik enerjisi tam təmin edilir. İçməli su layihəsi icra edilir və bu layihə bildiyiniz kimi çox böyük vəsait tələb edən layihədir. Texniki cəhətdən də o qədər də asan layihə deyil və bu layihənin icrası üçün əlavə addımlar atılacaq və əminəm ki, 2019-cu ildə içməli su problemi də tamamilə Gəncədə aradan götürüləcək və 24 saat təmiz içməli su ilə sakinlər təmin olunacaqlar. Yol infrastrukturunun təkmilləşdirilməsi üçün, müasirləşməsi üçün addımlar atılıb, yenə də atılacaq. Bakı-Gəncə avtomagistralı dünyanın ən yüksək standartlarına cavab verir. 4 zolaqlı, gözəl, hamar, sürətli bir yoldur və gələn ildən başlayaraq Gəncə-Gürcüstan sərhədi avtomobil yolunu da biz genişləndirəcəyik. İndi 2 zolaqdır, o da həm bizim digər şəhərlərimizə gedən yoldur, həm sərhədə gedən yol, o da 4 zolaqlı olacaqdır. Onu da istəyirəm gəncəllər bilsin ki, mənim tərəfimdən göstəriş verilmişdir ki, Bakı-Gəncə sürətli qatarın işə salınması ilə bağlı məsələlər araşdırılsın
İndi bilirsiniz ki, Azərbaycan dünyanın ən müasir qatarlarını alır və bu proses davam etdiriləcək və birinci sürətli qatar Bakı-Sumqayıt, Bakı-Gəncə qatarları olacaqdır. Dəmir yolunun yenidən qurulması prosesi də uğurla gedir və tam Bakı-Böyük Kəsik dəmir yolu indi də təbii ki, istismardadır. Ancaq o yolun keyfiyyətinin yaxşılaşdırılması nəticəsində qatarların sürəti hardasa 120 kilometrə bərabər olacaq. Beləliklə, Bakıdan Gəncəyə qatarla çox qısa müddət ərzində və çox konfortlu şəkildə gəlmək mümkün olacaqdır. Bütün bu layihələr ona görə icra edilir və ediləcək ki, insanlar üçün daha da biz yaxşı şərait yaradaq ki, insanlar daha da yaxşı yaşasınlar. Çünki infrastruktur layihələrinin icrası bu məqsədi güdür. Onların bir çoxu həll olunub, qalan məsələləri də biz həll edəcəyik. Əvvəlki illərdə də bir çox gözəl işlər görülübdür. Gəncədə sosial layihələrlə bağlı, sənaye layihələri ilə bağlı. Bugün bir neçə obyektin açılışında və təqdimatında mən iştirak edəcəyim. Onların arasında Dövlət Aqrar Universitetinin yataqxanası binasıdır. Bu ikinci bina olacaq. Birinci binanı da mən açmışam. Orada 500 yerlik binadır, ondan da çox. Bu binada 500-dən çox orada tələbə yaşayacaqdır. Məktəb əsaslı təmir olunub, orada mən baxacağım. Böyük ticarət mərkəzi açılır, Gəncə Mall açılır. Bu iki ticarət mərkəzinin iş yerləri hardasa minlərlə ölçüləcək. Yəni, təkcə bu iki böyük ticarət obyektində minlərlə insan işlə təmin olunacaqdır. Ondan sonra parklar salınır. Gəncədə onların təqdimatı bugün nəzərdə tutulubdur. Muzeylər, Gəncə indi muzeylər şəhəridir və Gəncə Azərbaycan xalqına o qədər görkəmli şəxsiyyət bəxş edib ki, onların hamısının Gəncədə muzeyləri olmalıdır və bu məsələdə öz həllini tapır. Əvvəlki illərdə yadımdadır həm müalicə diaqnostika mərkəzi, şəhər həstəxanası, asan xidmət mərkəzi, olimpiya kompleksi, sənaye obyektlərinin açılışı mənim yadımdadır. Və bütün görülən işlər Gəncənin həm sənaye, həm iqtisadi, həm mədəni həyatında çox mühüm rol oynayan faktorlardır. Növbəti illərdə biz, əlbəttə ki, bu günə qədər həllini tapmayan, ancaq həllini gözləyən məsələləri də həll edəcəyik. İlk növbədə, əlbəttə ki, iqtisadi inkişafla bağlı, Gəncədə yeni müəssisələrin yaradılması nəzərdə tutulur, iş yerlərinin açılması istiqamətində böyük işlər görülür və iki önəmli obyektin də tikintisi nəzərdə tutulur. Onu da mən bugün sizə bildirmək istəyirəm, gəncələr də bilsin ki, Gəncə Dram Teatrının tikintisi ilə bağlı göstəriş verilib və çox güman ki, gələn ildən başlayaraq teatrın tikintisi davam etdiriləcək, lazımı vəsait ayrılacaq və artıq gəncəllərdən asılı olacaq ki, nə vaxt bu teatrın tikintisi başa çatacaq. Və müasir böyük idman sarayının tikintisi də nəzərdə tutulur. Hələ 2000-ci illərin əvvəllərində Azərbaycanın ilk olimpiya mərkəzlərindən biri Gəncədə tikilmişdir. Artıq o vaxtdan hardasa 15 il vaxt keçir, olimpiya mərkəzi kompleksi ondan sonra əsaslı təmir olundu. Ancaq Gəncə əhalisinin sayı artır və idmanla məşğul olmaq istəyənlərin sayı artır. Uşaqlar da böyük maraq göstərirlər. Ona görə yeni müasir idman sarayının tikintisi də nəzərdə tutulur. Bir məsələ də bilirəm ki, gəncəliləri narahat edir, o da çox mənzilli binaların
təmiri məsələsidir. 72 belə bina var və bu binaların təmiri o da nəzərdə tutulacaqdır. Beləliklə, bugünkü görüşümüz hesab edirəm ki, ona görə əlamətdardır ki, bu gözəl, mühtəşəm filarmoniyanı biz birlikdə açırıq. Eyni zamanda Gəncənin gələcək inkişafı ilə bağlı, görüləcək işlərlə bağlı sizə və gənclərə də mən öz fikirlərimi, bu məlumatı verirəm ki, gənclər bilsin ki, Gəncə həmişə daim diqqət altındadır və şəhərin inkişafı, abadlaşdırılması, gözəlləşdirilməsi məni çox-çox sevindirir. Çünki Gəncə hər bir Azərbaycan vətəndaşı üçün əziz doğma şəhərdir, bizim qədim mədəniyyət, incəsənət mərkəzimizdir və son illər ərzində Gəncənin abadlaşmasında çox yaxşı işlər görülür. Onu da mən bildirmək istəyirəm. Və 15 səfərimin təcrübəsi müqayisə aparmaq üçün də əlbəttə ki, kifayət qədər mənə imkan verir. Görürəm ki, son illər ərzində Gəncə doğrudan da çox sürətli inkişaf dövrünü yaşayır. Tarixi binalar bərpa olunur, yeni binalar tikilir, xiyabanlar, parklar salınır, yaşıllıqlar salınır. Gəncə şəhərinə giriş nə qədər indi gözəl və möhtəşəmdir. Daxi Nizaminin əsərləri elə maşınla gələrkən göz oxşayır. Gəncənin indi dünya miqyasında da böyük parkı hamımızı sevindirir. Bu, dünya miqyasında böyüklüyünə görə üçüncü parkdır. Yəni, o genişlənə-genişlənə gedir və Heydər Əliyev Parkı doğrudan da möhtəşəm bir ictimai istirahət zonasıdır. Ona görə bütün bu uğurlar, nailiyyətlər münasibəti ilə mən Gəncəliləri, şəhər rəhbərliyini təbrik eləmək istəyirəm, onların fəaliyyətini mən yüksək qiymətləndirirəm və öz tərəfimdən demək istəyirəm ki, mən bundan sonra da Gəncənin hər tərəfli inkişafı üçün əlimdən gələni edəcəm ki, şəhər daha da gözəlləşsin, daha da abadlaşsın. Sizi bir daha bu gözəl hadisə münasibəti ilə təbrik edirəm.